deyirəm ay mama. Bu evdə ancaq elə mən sənə qalacağım, sən də mənə. Xeyrola, sözün əvvəli də axırda alim idi. İndi nə oldu? Dalaşmısın? Ay mama, yox, niyə dalaşırıq? Yəni deyirəm ki, qız başqa şeydi də ay mama. Bəyəm Davud mənim kimi sənə yanacaq? Yox. Bəxtəvər başım, yarımışam ki. Pərvanə kimi hamımız başıma fırlarsaq mənim. Xəbərim yox. Aa, görə. Nəşələ sağırsan, məni? Bir dənə söz dedim. Müsibət sənə səndə ay mama. Ən çox da bir sənə ev fikirləşirəm. Biz köçüb gedəndə sən bu evdə tək qalacaqsın. Nə edəcəksən ay mama tək? Gəlinə mənə sər söhbət eləyirdin də. Mən olmasam nə edəcəksən? Bəlkə sən də gedəsən bizi ilə. Nə olsun? Sən evinizdə orada. Hə? Qalarsan bizi ilə. Az mənim evimə şeyimənə gəl. Oturmuşam da gül kimi, xanım kimi. Sizdən nüş gedirəm. Mən daha bundan sonra heç kəsin minnətini götürən deyirəm. Alimimsə heç ha, heç. Düş elə deyir səni, yetim alim. Hələ heç indiyənə qədər mən görməmişəm ki, o sənin haqqında pis söz danışsın. Nəmişə sənin yaxşılığından danışıb o. Ağız xoşum gəlmir də vur öldür məni. Onu da məndən xoşu gəlməsin, istəmirəm. Nə xeyrini, nə şərini, lazım dör. 6 ay qalın burada, necə ki deyirsən. 6 aydan sonra xoş getdiniz. Mən də oturum ömrümün son günlərini də illərini. O da qismət. Görək. Başa vurum öz evimdə. Ay, yaxşı da yaxşı, əsəbləşmə. Sən də söz demək olmur sənə də. Əsəbləşmirəm, mən sakit danışıram. Yəni, deyirəm ki, şeydir də, yəni, alim baxmada sən çox istəyir, hörmətvi saxlayır. İndi istəmirsən, yaxşı eləyirsən. Düz deyirsən sən ki, məcbur deyilik ki, hamımız bir-birimizi sevək, istəyək. Əsas odur ki, hörmət eləyək. Hörmətlə davranaq da əsas məsələ odur. Axır ki, gəldim mən deyənə. Nəsə gözümün bilə bir tər deyirsən, hə? Heç mən də bir yaxdan danışıram, deyəmirəm. Nə olub? Əşi, uşağın ailəsini dərdi götürüb də məndə. Qız çıxdı, getdi. Bu da gedmir dalıyacaq. Tərsdü də. Gedmir, sonra da deyəcəklə, hə, nəsə zibili var, əlbət. Əlbət görüşür də, nədə o, Nərmindən. Ona görə gedib arvadını götürmüş. Fikirəşərlər də, şübhələnərlər də. Bəs nə? Ay, mama, sən də boş veri. Gedəcək də, Davud həmişəki Davuddur da. Qışqırır, bağırır, sonra da özü geyir gətirir. İkinci növə görmədən gedir, gətirdi özü. Haçan, Gülşən boşanma ərzəsi yazandan sonra gec gedəcək, axırda boşanma ərzəsi də yazacaq Gülşən. Onu tanımırsan, sənlə tərs diyor, köpək qızı. Yax, çağız, sən Allah. Gülşən ondan boşalandı. Boşanıb eləməyəcək, ölür onun dərdindən. Artisti eləyir. Qoy, indi Davud getir, görüncə qaçı-qaçı gəlir. Uşağımı fikirləşirəm mən də nə bilmiş. Ailəsi dağılmasın, dayalasın və qurbanım. Dağılmaz, dağılmaz, sən dərd eləmə özmə onu. Gən nəzrinə göz qulaq olurdu. Sabah bir gün çıxıb geyəcəksən, uşaq qalacaq bilməm, daha uşağa baxan vaxtım döyür. Yaşdadı amma mən uşağa baxa bilmərəm daha bundan sonra. Gəlsin, baxsın özü. Öyrəşib ona. Gələr, fikir eləmə. Nədir, nə olub? Sözdə də oxşayırsan. Əslində, deməyəcəkdim, yeri döyür danışmağın, amma daha evdən söz düşdü, ona görə deyirəm bəlkə. Nə bəlkə? Nə olub? Ağız danış da, Deyirəm də, deyən da bir. Deməli, alim axı bu evi alıb, o evdə. Bütün əlimdə olan pulları hamısını verib ona. Ona görə də əlimdə indi heç pul qalmayıb. Hə, danışdı, sonra? Sonra da heç nədə, oradan da onu sıxırlar ki, biraz puldan ver də, biraz ver ki, tez qutarsın da. Versin də. Haradan versin, pulu var. Ay, bay, hamısını ora verir də. Bəs mən də onu deyirəm ki, 5-10 manat verərdin, verib bağlayardıq da borcdan da o evin pulundan.